Ölkə ərazisində xüsusi karantin rejiminin elan olunması və epidemiya əleyhinə rejimin, sanitar gigiyena və karantin rejimlərinin pozulmasına qarşı tədbirlər davam etdirilir. Ağstafa rayonunda da icazəsiz evlərini tərk edənlərə və xüsusi karantin rejiminin tələblərini pozan vətəndaşlara qarşı keçirilən reydlər davam etdirilir. Ağstafa rayonunun giriş və çıxışında Gürcüstanla sərhəd bölgəsi olan Sadıqlı istiqamətinə gedən yolda Poli körpüsünün üzərində eyni zamanda rayon daxili yoxlamalar zamanı karantin rejimini pozanlara qarşı inzibati qaydada tədbirlər görülüb. Salam aleyküm. Bu tədbirdən narazılığınız var mı? Heç bir narazılığımız yoxdur. Dövlətimiz bizi düşünür, polislərimiz də həmişə keşimizdədir. Allah razı olsun. Allah prezidentimizden de, devletimizden de, polislerimizden de razı olsun. Həyata keçirilən bütün tədbirlər əhalinin təhlükəsizliyinin təmin edilməsinə və onların sağlamlığının qorunmasına xidmət edir. Ona görə də vətəndaşlarımızdan sosial izolyasiya tədbirlərinə ciddi riayət etmələri, bütün tövsiyə, təklif və qərarları anlayışla qarşılamalarını bir daha xahiş edirik. Kamran Əskiparalı, Cabir Məmmədov, Səs TV, Ağstafa.